Əziz dostlar, bu gün sizə bir mövzu haqqında danışacağam. İndi isə keçək mövzumuza. Məsələn, biri ilə sosial ilişgi e, qurursunuz, yəni ünsiyyət qurursunuz, amma o alınmır. Deyirsiniz ki, mən həmin insana qırmaq istəyirəm, qura bilmirəm. Amma siz həmin insanla ünsiyyət qurmağa davam edin, ünsiyyəti daha çox eləyin, onunla vaxt keçirin, ona dəyər verin, onunla daha çox zaman e, əldə edin, zaman əldə edədikcə daha çox əldə edin. <coughs> Məs məsələn, biri deyir ki, mən bir işi ə, eləmək istəyirəm, amma bu gün eləmirəm, bunu ərtəliyim, sabah eləyərəm, birsürət eləyərəm. Belə-belə belə, necə deyim, vaxt itkisi öldürür öz özlərində. Məsələn, biri deyir ki, məsələn, bu gitaranı sabah ə, başlayaram işləməyə gitara üzərində. Biri deyir ki, bu idmanı sabah başlayıram bu idman üzərində işləməyə. Biri deyir 40 səhifəli kitabı sabah oxuyaram, ərtəliyir. Digəri necə deyim, ee dua eləmək istirdiyi ki bunu sabah eləyərəm, yəni hələ vaxtım var, bunu ərtəliyəm. Çünki bu şeyləri ərtələməkdir. Amma bir şeyi zamanında, anında, vaxtında eləmək daha gözəldir. E, məsələn, elə insanlar olur ki, sizə dəyər vermir. O o o ilişkisini gizldədir. Yəni ilişkisini gizlətmək kimi e, sizə dəyər verməməyə, yəni ilişkisini gizldədir. Yəni belə bir ilişkilər də olur siz də necə deyim öz hədəflərinizi yazsanız sizin də həyatınız dəyişəcəyini bilirəm